Gəncə şəhərində gözəllik salonunda yanğın olub. Hadisə Nizami Gəncəvi prospektində yerləşən ümumi sahəsi 24 kvadrat metr olan gözəllik salonunda baş verib. İlkin məlumata görə yanğın elektrik naqillərində qeydə alınan qısa qapanmadan baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Kəpəz rayon Dövlət Yanğından Mühafizə İdarəsinin 2 briqadası cəlb olunub. Edilən müdaxilə ilə yanğının digər tikililərə keçməsinin qarşısı alınıb. Hadisə zamanı xəsarət alan olmasa da gözəllik salonunun içərisində olan əşyaların böyük bir qismi tamamilə yanıb. Hadisə Təfərrüatları araşdırılır.